nəşriyyatı, check-up 4 sınaq imtahanı, 3-cü sinif sual 7. Cədvəldən isimlər yazılan hissələri çıxarsaq, cədvəl hansı formanı alar? Deməli, biz cədvəldə isim verilən xanaları göstərək. Birinci, gümüş sözü. Gümüş, bəli, isimdir. Nə sualına cavab verir? Deməli, birinci söz isimdir. İkinci söz xəyal sözüdür. Xəyal sözü də isimdir. Nə sualına cavab verir? Əyri sözü. Əyri sözü isim deyil. Əlamət bildirir. Fikir. Bəli, fikir sözü də isimdir. Nə sualına cavab verir? Qara. Qara sözü əlamət bildirir. Pis. Pis sözü də əlamət bildirir. Turş. Turş sözü də əlamət bildirir. Gülünc. Bəli, bu sözdə necə sualına cavab verir və əlamət bildirir. Və sonuncu söz yaddaş sözüdür. Yaddaş sözü nə sualına cavab verir? İsimdir. Deməli, burada da işarə qoyuruq. Deməli, bizim birinci, ikinci, dördüncü və sonuncu, altıncı xanalarımız çıxsa, cədvəl hansı formanı alar? Sualının cavabını tapmalıyıq. Baxırıq, A bəndində birinci və ikinci xanalar var. Deməli, bu doğru bənd deyil. B bəndinə nəzər salırıq. B bəndində birinci xana olmasa da ikinci xana vardır. Deməli, bu da doğru bənd deyil. C bəndinə nəzər salırıq. C bəndində birinci, ikinci, dördüncü və altıncı xanalar yoxdur. Deməli, doğru cavab C bəndidir. D bəndində də birinci xana var və bu da bizim işarələdiyimiz cədvələ uyğun gəlmir. Deməli, bu da doğru bənd deyil. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.